Noyabrın 16-sında dövlət sərhəddində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun 7 nəfər hərbiçisi həlak olub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Şəhid olan hərbi qulluqçular Leytenant Niftəliyev Ümid Orucoğlu, Gizir Cabbarov Orxan Hatəmoğlu, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş, Əliyev Natiq Yusifoğlu, Əskər Ağayev Elçin Mərfətoğlu, Əskər Əlizadə Elmin Samiroğlu, Əskər Əliyev Elçin Ramiloğlu, Əskər Xəlilov Murad Qalibovoğlu. Müdafiə Nazirliyinin rəhbərliyi şəhid olan hərbi qulluqçularımızın yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyir. Allah rəhmət eləsin. Döyüşlərdə 10 nəfər hərbi qulluqçumuz yaralanıb. Noyabrın 16-sı axşam saatlarından etibarən Azərbaycan-Ermənistan dövlət sərhəddində vəziyyət sabitləşib. Ermənistanın dövlət sərhəddində törətdiyi təxribat və hərbi avantura tam iflasa uğrayıb. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Azərbaycan Respublikasının silahlı qüvvələri ölkəmizin suveren ərazilərində xidmətlərini davam etdirir. Ermənistan təxribatı nəticəsində yaranmış gərginliyə və qarşı durmaya görə məsuliyyət tam şəkildə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür.